Azərbaycan işğaldan azad etdiyi torpaqlarda yeni nəqliyyat qovşaqları ilə regionu gündən-günə daha da canlanır. Qarabağ müharibəsindən sonra Rusiya, Azərbaycan və Ermənistan arasında imzalanmış üçtərəfli bəyannamənin həyata keçirilməsi ilə region indi yeni nəqliyyat xətləri sayəsində müharibə şəraitindən çıxaraq iqtisadi inkişaf prosesindədir. Dünən Türkiyə və Azərbaycan prezidentlərinin iştirakı ilə istifadəyə verilən Zəngilan hava limanı ilə isə Zəngəzur dəhlizi bir addımda yaxınlaşdı. Qarabağda 30 ilə yaxındır bağlı qalan bütün təsərrüfat və nəqliyyat xətləri açılır. Zəngəzur dəhlizi adlandırılan nəqliyyat xətti ilə Azərbaycanla Naxçıvan arasında əlaqə yaranmaqla daha geniş coğrafi bağlar qurulur. Füzuli aeroportundan sonra bölgədə ikinci hava limanının istifadəyə verilməsi İqtisadi və nəqliyyat sarıdan Zəngəzura qapıları bir qədər də açdı. Bu, dəhlizin reallaşdırılması üçün Azərbaycanın sürətlə reallaşdırdığı layihələrin intensivliyini göstərir. Azərbaycanın Qarabağdakı yaptığı altyapı yatırımları bütün Zəngəzur koridorunun açılışına yönelik büyük projeler. Tabii ki bu projelerin tamamlanmasıyla birlikte Naxçıvan tarafında da bir çalışma var. Zəngəzur koridoru açıldığı takdirde bu bütün altyapılar faaliyete geçeceği için bugünkü sadece bir havaalanı veya küçük bir diğer temel koymalardan çok çok daha tenteneli büyük bir tedbir olacak orada. Zəngəzur koridorunun açılması, buna bağlı olarak da ilişkilerin düzelmesi, diplomatik ilişkilerin başlaması ve ayrıca bölgesel ticaretin gelişmesi ve inkişafı için de Zəngəzur koridorunun açılması gerekiyor. Bir barış koridoru olacağını düşünüyoruz. Bugün Azərbaycan-Türkiyə birliği imkan verir ki, bütün azad olunmuş ərazilərdə sürətli bərpa quruculuq işləri aparılsın. Vəhşi düşmən tərəfindən yerlə yeksan edilən ərazilərdə sıfırdan şəhər və kəndlər tikmək, cəmi 2 il ərzində 2 beynəlxalq havalimanı, 100 kilometrlərlə yol, müasir infrastruktur, ağıllı yaşayış məntəqələri inşa etmək heç də asan məsələ deyil. Türkiyədə təcrübələrini və ülkədəki kalkınmada meydana getirdiği inkişafı Azerbaycanlı kardeşleriyle paylaşıyor. Bizler de numayende olarak aynı şekilde her alanda ilişkilerini yükseltmesi için çalışıyoruz. Ve ben ümit ediyorum ki bu pandemi dönemindeki süreçten sonra Türkiye ve Azerbaycan ilişkileri ekonomik sahada ve her sahada daha da inkişaf ederek, çeşitlenerek, zenginleşerek devam edecek. Azərbaycan və Türkiyə prezidentləri Cəbrayıldan dünyaya verdiyi mesajlarla da açıq şəkildə məqsədlərini bəyan etdilər. Bugün sürətlə bərpa edilən, yenidən qurulan Qarabağ və Şərqi Zəngəzurda Türkiyə-Azərbaycan birliği görünür. Azərbaycan əsas hədəflərinin davamlı sülh olduğunu ortaya qoyub və bu prosesin hər mərhələsində də qardaş Türkiyənin tam dəstəyini hiss edir. Açık ve net Cumhurbaşkanımız bunu bir kez daha söyledi ki biz Azerbaycan'ın yanındayız. Başka hevesleriniz olmasın, rövanşist yaklaşımlarınız olmasın. Demir yurduk, Azerbaycan demir yurdu, yumruğu her zamanki gibi hazır burada. Biz de ona nasıl ki 44 günlük savaşta tam destek verdiysek yine olabilecek bir gelişmede de Azerbaycan'ın haklı davasını her daim yanında yer alacağız. Azərbaycanın vətən müharibəsindən sonra yaratdığı yeni reallıqlar fonunda bütün planlarını bir-bir icra edir. Qardaş Türkiyənin də dəstəyi ilə Azərbaycan bu missiyanın öhdəsinə layiqincə gəlir. Bütün dünyanı heyrətləndirməyə davam edir. Fərid Mehdizadə, Sabuhi İbrahimov bugün üçün.